Salam əziz müəllimlər, Microsoft Excel proqramında növbəti dərsimizə başlayırıq, davam edirik. Bugünkü dərsimizdə biz təsirlər və asılılıqlar funksiyasını öyrənəcək. Bu funksiyanı öyrənmək üçün biz nə edirik? Əvvəlcə xanalarda rəqəmlər yazırıq. 5-6 xanada müxtəlif fərqli rəqəmlər yazırıq. Daha sonra toplama əməliyyatını yerinə getirmək üçün bərabər işarəsi qoyuruq və bu xanalardakı rəqəmləri toplayırıq bu şəkildə. Məsələn, Y7 üstəgəl J5 üstəgəl J7 üstəgəl. Bu şəkildə davam edirik. Və Enter klavişini basıb cəmin 370 olduğunu görürük. İndi 370 ədədinin bu ədədlərdən necə asılı olduğunu və təsiri ədədlərin 370-ə təsirini öyrənmək üçün cəmi qeyd edirik. Alətlərdən formulaya gəlirik və bu bölümdən Pliyaşı Yaçiki funksiyasını aktivləşdiririk və gördüyümüz kimi 370 ədədi bu ədədlərdən asılıdır. Bu funksiya təsirlər və asılıqlar funksiyası adlanır. Gəlin, indi asılılığın dəqiq necə olduğunu yoxlamaq üçün xanalardakı rəqəmlərdən birini dəyişək. Məsələn, burada 67-ni tolsuq 45 edirik və qeyd olunmuş xananı biz xananı qeyd edirik. Qeyd etdikdən sonra yenidən formulaya daxil olub. Bu dəfə zavismi yaşiki funksiyasını veririk. Və gördüyümüz kimi həmin anda bu xanada siqnal ötürüldü və dəyişikliyi məhz buradan olduğu bizə bildirildi. İndi isə biz oxları götürmək üçün, əgər oxları götürmək istəsək, sadəcə burada uğrat stretik funksiyasını aktivləşdirib oxları götürə bilərik. İkinci bir funksiya ilə tanış olaq. Bu funksiya Excel proqramında vurma cədvəlinin qurulmasıdır. Vurma cədvəlini qurmaq üçün biz nə edirik? İstənilən xanada bərabər işarəsini qoyuruq. Daha sonra A1 vurulsun. Tutaq ki, B1 yazırıq və Enter klavişini basırıq. Sıfırın altından və kənarından istənilən rəqəmləri yaza bilərik. İndi kənardan rəqəmləri yazırıq. Bu şəkildə davam edirik. Bəli, artıq rəqəmlərimiz hazırdır. Sonra bu cədvəli birlikdə bu şəkildə qeyd edirik. Qeyd etdikdən sonra dani alətinin menüsünə gəlir. Analiz şto yesli bölümünü seçirik və tablisi danını aktivləşdiririk. Birinci yerdə vurduğumuz A1 rəqəmini, ikinci yerdə isə, ikinci xanada isə B1-i qeyd edirik və OK düyməsini basırıq. Gördüyümüz kimi vurma cədvəlimiz hazırdır. Yəni, hər bir sətirdəki ədəd altındakı ədədlə vuruldu. Yəni, bunu bu şəkildə aydın baxıb görə bilərsiniz. Bununla da bugünkü dərsimiz yekunlaşdı. Sizinlə Aytaz Rızayeva idi.